Etrafında elə. Bax o SMS'li bir mahnıydı, belə deyim də. Birbaşa. Türk dilində, Türk dilində adam kişi deməkdir. Bəli. Bəy deməkdir. Yəni ki, mahnıda, əgər Türk dilində çevirsə... Nədən acaba? Ama bizdə buna ünvanlı mahnıydı da, ünvanlı mahnıydı. Birbaşa ünvanı var idi. Adam bizdə insan deməkdir, məsəl üçün. Türklərdə bir çoxları bilir ki, bilirsən, adam kişi deməkdir. Bilirsən, anar Türkiyə tez-tez gedib gəlir, bax elə İstanbul'dan da yeni gəlir. Ona görə indi Türk dilində oxuyanda sən mənim... Kişimsən. Zaten bilirəm ki, adam kim adamdır, adam kim adamı sevirəm. Allah sizi xoşbəxt eləsin. İsim alalım. İsim niyə alır sanki? Belə olmaz. Hayır. Evlilik proqramı filandır, yoxsa nədir bu? Nədir bu? Məncə ad verin. Adı lazım deyil. Baş olmasa baş hərfini. Baş hərfi bən. Axırdan baş hərfi. Dedim də baş hərfi bən. Axırdan baş hərfi? Yox, baş hərfi bən, onda A, o da A'dır, A tərəfdir. Yox, A deyil. Uca gizlədir. Aaa. Mən bayaq eşitdim telefondan danışandan. Aaa, gəbirli. Birdən bir sıluq. Amma Anar, mən ayanı tanıdığım qədər ilə bu... Ayıbalar bizim için. Qısa müddətin bağlılığı və mən istəmirəm də onun dilindən danışmış olum, amma bu uzun uzun müddətin bəli. Sevgisidir. Qoy xoşbəxt olsun, qoy hamı Amin. Xoşbəxt bəli. Olsun. Təki, tək elə olsun. Bəli, olsun. Mən də xoşbəxtəm, ona görə də susuram. Gözlər. Tam ürəkdən deyə bilirsən. Göz qaynayır. Yaşını deyin. Yaşını niyə deyim ki? Yaşı yaşım ayılın, boyu boyum ayılın. Maşının markasını deyim. Aa, hiç səxli var. Önəmli olan mənim maşının markasıdır. O zaman bilinir o necədən. Maşının markası ilə sən qan elədin. Sonuncu dəfə açdım sosial şəbəkələri, əziz tamaşaçılar. Yəqin ki, sizin də qarşınıza çıxdı. Deməli, Ayan, Anar. Ayan açır avtomobilin o yeni... Plyonka deyirlər, ona nə deyirlər, bilmirəm. Unpacking deyirlər. Unpacking video çəkdi. Hansı ki, o avtomobilin açılış videosunu. O maşını mən çoxdan almışam. Allah olmayanlara kismet olsun. Amin inşallah. Sağlıqla sürəsən. Olmayanlara kismet olsun. Çox böyük arzum uydu, o markanı alım istəyirdim. Sadəcə... Amma alım olmadı, hədiyə elədilər. Yo, aldım, doğrudan da özüm aldım. Və gözlədim ki, 2023 restarting olmuşdu deyə gözlədim. Ki yeni model olsun. Bəli, Anar demişkən, yəni tam olaraq özün aldın da. Bəli, özüm aldım. Halal, halal öz pulumdan aldım, bəli.